Boşanmada daha çox zərbə altında qalan şəxslərdən birincisi, deyərdim ki, qadınlardır, xanımlardır. Öz zəif ruha xasiyyətə malik olduqlarına görə bunlar daha gec özlərinə gəlirlər. Kişi iş görür, müəyyən məşğuliyyəti, müəyyən fəaliyyət. Tez bir zamanda ailə həyatı qurmaq imkanları daha çoxdur, məxsusən də yəni bizim ölkədə. O nöqtəyə nəzərdən qadınlar daha çox zərbə altında qalır. Psixoloji cəhətdən, ruhən bunlar, hətta maddi cəhətdən də bunlar bir çox sıxıntılarla yaşayırlar. Xanımlar gələcəkləri haqqında böyük narahatçılıqlar yaranır. Mənim taleyim necə olacaq? Məxsusən də uşaq anasıdırsa, uşağımı necə böyüdəcəm? Atasız bunu böyütmək çətindir. Bu fikirlər, əgər qız anasıdırsa, bu narahatçılıq, nigarançılığı daha çox olur. İqtisadi mövzuda özünə qarşı bir inamsızlıq olur. İş tapmaq mövzuları ilə əlaqə. Yəni, bu fikirlərin hamısı boşanmış xanımların beyninə gələn fikirlərdir. Qərb praktikasında biz tez-tez qərb modelini misal göstəririk. Çünki orada həqiqətən mənfi tərəflər olsa da, bu mövzularda, məxsusən psixoloji dəstək mövzularında qərb həqiqətən bu şərq aləmindən bir neçə addım qabaqdadır. Orada boşanmış xanımlara dəstək vermək üçün müxtəlif mərkəzlər fəaliyyət göstərir. Bu xanımlar rahat bir şəkildə bir çox hallarda pulsuz belə yardımlar göstərirlər. Müraciət edir o mərkəzlərə və xanımlara lazım olan orada psixoloji dəstəyi verirlər. Əgər xanım böyük gərginlik keçirirsə, o yaxşı olardı ki, özünə birinci bu sual versin. Yəni, hansı yaxınını istəyərdi yanında olsun və onunla söhbət eləsin. Bu rəfiqəsi ola bilər. Bacısı ola bilər, anası ola bilər, atası da ola bilər, qardaşı da ola bilər. O şəxslə ünsiyyət qursun və ona dərdini danışsın, ondan psixoloji bir dəstək çalışsın almağa. Çünki əgər hisslərini içinə salanda, başlayanda o gərginliklə özü tək mübarizə aparmaq istəyəndə o reabilitasiya mərhələsi daha uzun çəkir. Bu insan bərpa olması psixoloji cəhətdən çox vaxt alacaq. Tez bir zamanda o psixoloji problemlərini kiməsə danışıb düzgün məsləhətlər almalıdır. Hətta psixoloq yardımından belə istifadə eləmək olar. Daha yaxşı məsləhətdir ki, bir psixoloqa, bir mütəxəssisə müraciət eləsinlər və ondan yardım alsınlar. Yəni, danışsınlar öz içində olan bu gərginliklər. Yəni, özlərində saxlamaqla məsələ heç cürə həll olmayacaq. Amma danışsalar həll olma ehtimalı var. Kişilərdə belə bir yanlış psixologiya var. Düşünürlər ki, kişi dərdini kiməsə danışmaz, məxsusən ailə mövzularını keçirdiyi gərginlikləri. Yəni, boşanan zaman kişilər də əziyyət çəkir yüzə yüz. Sadəcə olaraq özlərini daha çox elə göstərirlər ki, bunlara heç bir şey olmayıb, təsir eləmiyib, ancaq içlərində gərginlik yaşırlar. Bunlar da gedib hansısa bu dərdlərini, belə deyək, bu psixoloji gərginliyi kimdənsə bölüşməlidirlər. Məxsusən də bir psixoloq olsa daha yaxşı olar. Xanımlar bu narahatçılıqlarını ilk növbədə qeyd elədiyimiz kimi ki, nəsə bölüşməlidir. Bir məşğuliyyət tapsınlar, çalışsınlar, ictimai bir fəaliyyətlə məşğul olsunlar. Kiməsə yardım eləmək bu da ola bilər. Çünki başqasının dərdini görmək, öz zövq verir insana. Bu insanı unutdurar və özünü insan onda bir insan kimi hiss eləyir ki, kimlərəsə mən yardım eləyirəm. Xülasə, fikrini dağıtmaq üçün bu insan müəyyən bir fəaliyyətlərlə məşğul olmalıdır. Və həmçinin düşünsün ki, indi yaşamağına hansı səbəb, nəyə görə bu yaradana şükr eləyə bilər? Bunda həyat yoldaşı indi yoxdur, ailəsi yoxdur. Ancaq övladı var, yaxınları var və yaxud da bir fəaliyyəti var. Nəsə həyatda qalmağa, mübarizə aparmağa səbəb olan bir amil var. Onu düşünsünlər və ondan güc almağa çalışsınlar. Kitab mütaliəsi ola bilər, maraqlı bir, məsələn, səyahətə çıxa bilərlər. Xülasə, o müddəti bu insan çalışmalıdır, keçirsin. İlk boşanan zaman, deyirlər, bu şok mərhələsidir. İnsan şok keçirir, çünki illərlə bu hansısa bir şəxslə bir yerdə yaşayıb, hər gün onu görüb, bir yerdə dərdlərini bölüşüblər, eləyiblər, indi o şəxs yoxdur, ailə dağılıb. Əvvəlcə inana bilmir, o şok mərhələsində inana bilmir. Bir müddət bu çəkir. Bəzi insanlarda bu bir həftə, iki həftə, üç həftəyə qədər belə bu şok mərhələsi çəkir. Ondan sonra yavaş-yavaş anlamağa başlayır ki, bu həqiqətən boşanıb, indi təkdir və artıq bunun ailəsi yoxdur. Bunu başa düşür. Bunu başa düşəndən sonra bunda artıq başlayır bu depressiya mərhələsinə bu insan girməyə. Bəli. Bu mərhələ, tərk etmədən sonra. Bu tərk etmədən sonra bu gərginliyi, bu mərhələdə, bu ikinci mərhələdə müxtəlif fikirlər bu insanın beyninə başlayır gəlməyə və özünü başlayır bu gərginliyə salmağa, məxsusən də xanımlar. Çox maraqlı burada bir məqam var. Xanımların özünü bu gərginliyə salmaqlarını və özünü daha da belə acınacaqlı göstərmələrinin bir səbəbləri də şüuraltı bunlarda yatmış bir hissdir. O hiss də dağılmış ailəni yenidən bərpa eləmək cəhdidir. Məxsusən də bu ailə əgər kişilərin təsiri ilə əgər dağılıbsa, xanımlar
çalışırlar ki, özlərini daha da bu gərgin vəziyyətdə göstərsinlər ki, yoldaşı bunun, keçmiş yoldaşı bunun bu vəziyyətini görsün, ürəyi ağrısın və görsün ki, bu onsuz yaşaya bilmir, bu həqiqətən müəyyən hissləri var. Çünki dinlə deyə bilmirlər, ancaq öz zahiri gərginliklərinin onu göstərməsidir. Bu da səbəb olur ki, onların bərpa müddəti çox çəksin. Məxsusən də əgər o yoldaşınla müəyyən bir ünsiyyətləri varsa, bu çalışacaq özünü daha da belə deyək də məzlum bir şəkildə göstərsin və ona görə də bunun psixoloji bərpası çox uzun müddət çəkir. Ta o vaxta qədər ki, bu əmin olur ki, artıq həyat yoldaşı buna bir daha geri qayıtmayacaq. O əmin olandan sonra artıq bundan sonra bu insan başlayır yavaş-yavaş özünə gəlməyə. Ona görə əgər boşanma olubsa, geri qayıtma imkanı da yoxdursa, bunu özlərinə başa salmalıdırlar, anlatmalıdırlar və yeni bir həyata bu insanlar başlamalı. Ən azı övladlarına görə, ən azı özlərinə görə həyat çətin olsa da davam edir. Davam edir.